Salam dəyərli izləyicilər, bu gün sizlərlə Amerikalıların məşhur banana bread, yəni banan çörəyini hazırlayırıq. Çörək dediyimə baxmayın, bildiyiniz bananlı keksdir. İndi isə keçək keksimizin, daha doğrusu çörəyimizin hazırlanışına. Bunun üçün cəmi bizə 4 ədəd banan lazımdır, biri üzərinə, yerdə qalan 3-ü isə içərisində istifadə olunacaq. Bananların qabığını soyub, əlimlə xırdalayıb keksi hazırlayacağım qabın içərisinə əlavə edirəm. Məndə sizə kiçik bir məsləhət daha, çalışın tam yetişmiş bananlardan istifadə edin. Bu zaman əzmək də rahat olacaq, keksin dadı daha gözəl alınacaq. Soyduğum bananları kartof əzənlə əzib, üzərinə 100 qram şəkər tozu əlavə edib qarışdırıram. Bu qarışımın içərisinə 100 qram da ərinmiş kərəyağı əlavə edib təkrar qarışdırıram. İndi isə növbə yumurtadadır. 2 ədəd yumurtanı da buraya əlavə edib çırpıcıyla qarışdırıram. Bu keksdə miksere ehtiyac yoxdur. Hazırladığım bananlı bu qarışımın üzərinə indi isə quru ərzaqlarını əlavə edirəm. Quru ərzaq olaraq isə 2 stəkan ələnmiş un, 1 paket qabartma tozu, 1 paket vanil, yarım çay qaşığından az çay sodası, yarım çay qaşığı darçın və 1 çimdik də duzdan istifadə edirəm. Bütün bu ərzaqları qarışdırdıqdan sonra qatı bir keks xəmri alınır. Keksi bişirəcəyim xəmri öncədən kərə yağı ilə yağlayıb təqribi 10 dəqiqə qədər soyuducuda gözlədirəm. Hazır olan keks qarışımı bu qəlibə əlavə edib üzərini düzləşdirirəm. Bir ədəd bananı da ortadan iki hissəyə bölüb keksin üzərindən yerləşdirirəm. Və hazırladığım bu keksi 180 dərəcəli sobada təqribi 40-45 dəqiqə qədər bişirirəm. Əlbəttə bu müddət sizin sobanızdan, qəlibinizin dərinliyindən asılı olaraq dəyişə bilər. Və budur. Səsi Amerikadan bütün Avropa ölkələrinə yayılan o məşhur banan çörəyi. Dadına da, görüntüsünə də söz ola bilməz. Mənə hələ də maraqlıdır, belə kövrək bir keksə. Niyə çörəyə adı verilib? Üstəlik içərisində yetəri qədər kərə yağı olan bir keksi, Amerikalılar əsil çörək kimi üzərinə kərə yağı sürtərək yeyirlər. Bu adət onlara qalsın deyərəkdən mən sadəcə keksin dadına baxıb sizlərə öz fikrimi bildirirəm. Çaylarınızın yanına hazırlamaq istəyirsinizsə, gözəl bir seçimdir. Hazırlayıb yiyəcək olan hər bir kəsə indidən nuş olsun deyirəm. Sağ olun, salamat qalın. Əsas odur ki, özünüzə yaxşı baxın.